Naxçıvanda ən çox sevilən bayramlardan biri də Xıdır Nəbi bayramıdır. Rəvayətə görə Xızır Peyğəmbər həmin gün yurdumuza gəlir, özü ilə istilik, yaz nəfəsi, elə şəfa gətirir. Bu, Tanrının bu yurda olan lütfündən yaranmış inamdır. Etnografik materiallara söykənərək demək olar ki, bayram kiçik çillənin 10-cu günü, yəni fevralın 9-unda qeyd olunur. Həmin mərasimlərdə məqsəd istiliyi çağırmaq, qışı yola salmaqdır. Naxçıvanda Xıdır Nəbinin əsas simvolu qovurğa və qovut hesab edilir. Xıdır axşamı, qavırdığımız buğdanı, qavırdığımız məkanı qoyduq başqa otağa. Başqa otaqda səhər keyf gətirdilər ki, axşam deyirdilər ki, Xıdır dəymə, əlinizi siz vurmaz, Xıdır çəlik basacaq. Gətirdilər ki, çəlik yeri var, dedi Xıdır gətirib çəlik basıb, gedib. Xıdır axşamı külək əsərdi, atamız, anamız çıxardı, eşə qəyib girəlsən, dedi Xıdır bu da atın çapa-çapa gəlir. Xıdır gəlir, din bərəkət gətirir. Xıdır Nəbi günü oğlan evindən nişanlı qızlara, ata evindən təzə gəlinlərə pay aparmaq adəti də var. Bundan başqa Xıdır axşamı şər qarışandan sonra oğlanlar əllərinə dəyənək və torba götürüb qapı-qapı gəzər və Xıdır Nəbiyə xalqın illərlə qəlbində yaşatdığı ən səmimi istəklərini bildirərlər. Xıdır adına pay yığarlar. Elmi ədəbiyyatlarda, yazılı mənbələrdə Xıdır Nəbi ilə bağlı müxtəlif fikirlər mövcuddur. Lakin adətin Xızır Peyğəmbərin şərəfinə keçirildiyi, ondan kömək umulduğu açıq-aydın görünməkdədir. Hər bir xalqın adət-ənənələri onun milli dəyərləridir. Min illərin dərin qatlarından süzülüb gələn adət və ənənələrimiz, onlarla bağlı xalq mərasimlərini qorumaq, olduğu kimi gələcək nəsillərə çatdırmaq hər birimizin borcudur. Qoy yaşanan hər günümüz bayram əhval-ruhiyyəli, bayram sevincli olsun. Xəyalə Məmmədova, Hümbət Məmmədov, Azərtac, Naxçıvan.